Uzun fasilədən sonra ilk dəfədir ki, avtoritarlar klubunun diktatorlarından biri yıxılma ərəfəsindədir. Belə bir şans var. Hələ bilmək olmaz Venezuela'da ki, indiki qarşıdurma nə ilə nəticələnəcək. Amma belə bir şans var. De facto Venezuela'da yenidən bir iki hakimiyyətlik yaranıb. Yenidən ona görə deyirəm ki, vaxtilə də 2015-ci il seçkilərində müxalifət parlament seçkilərini udandan sonra da belə bir iki hakimiyyətlik olmuşdu. Deməli, o zaman parlamentin sədri özünü dövlət başçısı elan eləmişdi və Guaidonu 50-yə qədər ölkə dövlət başçısı kimi tanımışdı. Yalnız avtoritar ölkələr də yenə də Maduranı tanıyırdılar. O mərhələ bitdi, çünki o parlamentin səlahiyyət müddəti başa çatdı və artıq Venezuela müxalifəti görəndən sonra ki, bütün güc strukturları, ilk növbədə ordu Maduranın nəzarətindədir. Ona görə də müəyyən bir müddətdən sonra 2022-ci ildə o hökuməti buraxdılar. O iki hakimiyyətlik o şəkildə bitdi. İndi də bir iki hakimiyyətlik yarandı. Niyə görə? Çünki müxalifətin namizədi Gonzales çox yüksək miqdarda səs alıb. Baxın, bu günə Venezuela müxalifəti artıq 82% məntəqələrin protokollarını toplayıb. Mən bu barədə yazı yazanda 73% idi. İndi artıq 82% protokolları toplayıb və 82% protokola görə, seçki məntəqələrindən verilmiş protokola görə, deməli, müxalifətin vahid namizədi Gonzales 67% səs alıb, Maduro 30%. Yəni, iki dəfədən də artıq fərq var ortalıqda. Hətta nəzəri cəhətdən yerdə qalan 18% məntəqələrdə onu necə təhrif eləsən də Maduranı prezident seçdirmək alınmır. Yəni, ona görə də bugün bütün dünya birliyi Maduradan tələb eləyir ki, buyur demirsən prezident seçilmiş 51%-lə, buyur o faktları təqdim elə bizə. Müxalifət 82% məntəqələri təqdim eləyir. Sən buyur 100%-ni təqdim elə. Maduro bunu təqdim eləyə bilmir və ona görə də ilk növbədə Latin Amerikası dövlətləri yer gəlmişkən belə məlum olur ki, Latin Amerikası dövlətlərinin demokratiya duyarlığı bizim bu Avropa dövlətlərinin demokratiya duyarlığından daha üstünmüş. Onlar deməli, seçilmirsənsə səni tanımırlar. Amma Azərbaycanın daxil olduğu bu Avropa məkanında İlham Əliyev Avropa dövlətlərinin qədrini ironiyayla deyirəm əlbəttə ki, nahaq bilmir. Görürsən, neçə dəfə saxta seçkilər keçirir, amma Avropa dövlətləri demirlər ki, biz tanımırıq. Amma Latin Amerikasındakı ölkələr seçki saxtalaşdırılıb deyə artıq 12 dövlətin rəsmi mövqeyi var. Amma hələ daha böyük bir, demək olar ki, az qala yeşilliyə yaxın bir mövqeyi onda olacaq ki, Braziliyanın, Meksikanın, Kolumbiyanın, bu dövlətlərin çox böyük təsiri var. İlk növbədə təbii ki, Braziliyanın, demək, Venezuelanın üzərində onların 3 prezident birlikdə tələb qoyublar ki, Venezuela prezidenti indiyə qədər ki olan dövlət başçısı Maduro zəhmət çəksin, seçildiyini sübut eləsin. Fakt qoysun ortalığa. Protokolları istəyirlər onlardan. Bu dövlətlər niyə önəmlidir? Hamısının Venezuelanın xüsusi əlaqəsi var, yaxın qonşulardır. Hamısı da solçulardır. Axı bu Venezuelaya rəhbərlik edən Maduro da özünü solçu, inqilabçı sayır. Bunlar da solçulardır və xüsusilə də Braziliyanın Latin Amerikasında ümumiyyətlə böyük nüfuzu var da, böyük 200 milyondan artıq insandır, iqtisadi, hərbi baxımdan. Latin Amerikasının super dövlətidir faktiki və Lula'nın, prezident Lula'nın da böyük avtoriteti var. Həm də onun sözü Çin və Rusiya tərəfindən də qəbul edilir və indi Braziliya, Meksika, Kolumbiyada onlar da deyəndən sonra ki, biz nəticələri tanımırıq, o zaman İlham Əliyevin dostu Maduranın vəziyyəti çox pis olacaq. Mən həm də bunları hesablayaraq yazmışdım ki, İlham Əliyev yenə də tələsdi. Niyə tələsdi? Çünki azarkeşlik edir ki, Maduro qalsın, Lukashenko qalsın, o avtoritarlar klubundakı dövlət başçıları hamısı bir-birini tuturlar, bir-birinə pul verirlər, kömək edirlər. Görürsünüz, Azərbaycan hakimiyyəti gedib Kongonun maliyyələşdirməsindən danışır. Afrika ölkəsindəki diktaturaları müdafiə edir. Həmin Maduroya da köməkliyi edir. Həmin Lukashenkoya da köməkliyi edir. Azərbaycan xalqının hesabına. Ona görə də tələsir ki, onun yıxılmasına imkan olmasın. Kimlərlə birlikdə təbrik elədi İlham Əliyev? Rusiya, Çin, Belarus, Latin Amerikasında Kuba, Nikaragua. Bu ölkələrlə bir sırada olmaq bizim xalqımızı aşağılayır açıqı. Heç mən istəməzdim ki, baxın, dünyada bütövlükdə qeyri-demokratik, diktatura rejimləri kimi tanınan bu dövlətlər klubunda Azərbaycanın adının hər dəfə keçməsi
bizi xeyli dərəcədə aşağılayır. Azərbaycan bu sırada olmamalıdır. Bizim qurucu babalarımız Cumhuriyyəti 105 il, 106 il bundan qabaq ona görə yaratmamışdılar ki, indi də deməli Azərbaycan Respublikası adından imzalar qoyulsun həmin bu diktaturalarla eyni yerə. Ona görə də mən bunu səhv hesab edirəm. Maduro əlbəttə ki, demək, ordunun dəstəyinə arxalanır. Hələ də ordu özü də orada çox cinayətlərə bulaşmış bir ordudur. Və demək olar ki, bu cinayətkar şəbəkə bir-birini qorumaqdan ötürü bir-birinə söykənib. Orduda, polisdə çoxlu cinayətlər işlənilib bu müddətin ərzində. Maduro onları örtbasdır eləyib, onlar bunun müqabilində Maduroya dəstək veriblər və belə bir mütəşəkkil cinayətkar dəstə formalaşıb. İndi o mütəşəkkil cinayətkar dəstə hələ də xalqa atəş açır, demək, xalqla hesablaşmır, açıq-aşkar qələbəni oğurluyurlar, deməli, xalqın əlindən. Amma xalq da ayaqdadır. Mən ümid edirəm ki, hər biriniz, yəqin ki, Venezuela'dan, Caracas'dan olan videoları görmüşsünüz. Yüz minlərlə insan, baxmayaraq ki, ilk gün deməli, həmin o nümayişlərə qarşı sərt tədbirlər görüldü, 750 nəfər həbs olundu, 3 nəfər öldürüldü. Amma buna baxmayaraq, baxın, yüz minlərlə insan çıxıb küçələrə, onlar sakitləşmək bilmirlər, hüquqi cəhətdən əllərində protokollar var, dünya birliyindən böyük dəstək var və əlbəttə ki, nələr həll edəcək perspektivi? Daxildə xalqın və ordunun mövqeyi, xalq nə qədər qətiyyətli və nə qədər kütləvi şəkildə öz səsinə sahib çıxacaq, orduda o parçalanmalar nə qədər güclü olacaq, artıq ordudan müəyyən qruplar qopurlar, xalqın tərəfində keçirlər və əgər orduda bu tendensiya davam eləsə, bu ölkənin daxilində vəziyyəti tam bir mənalı eləyər. Eyni zamanda beynəlxalq birliyində mövqeyi daha aydın olmalıdır. Məsələn, bugün yaxşı xəbər oldu ki, ABŞ dövlət katibi bugün səhərdən artıq rəsmən elan elədi ki, bizim əlimizdə olan faktlar, protokollar sübut edir ki, məhz müxalifətin lideri seçilib prezident seçkilərində, Gonzales. Mən də vurguladım ki, 82% protokolla 67% müxalifət lideri, müxalifətin namizədi səs alıb. Bunu ABŞ bəyan elədi. Ümid edirəm ki, Avropa Birliyi də eyni mövqeydən çıxış edəcək. Latın Amerikasındakı adını çəkdiyim tərəddüdlü ölkələrdə mövqeyini aydınlaşdırandan sonra beynəlxalq fonda müxalifətin xeyrinə dəyişə bilər və uzun illərdən sonra nəhayət bir diktatura rejimində bunu niyə vurguluyuram? Çünki haradasa Ərəb baharından sonra, xüsusilə də bu 2014-cü ildə Kırımı, Donbası işğal edəndən sonra Rusiya ortaya ciddi mövqe qoyub və bütün avtoritar rejimlərə dəstək verir. Xeyli müddətdir ki, demək olar ki, avtoritar rejimlər möhkəmləniblər, hər cür qəddarlıqla özlərini qoruyub saxlayırlar, qol-qola giriblər, bir-birlərini müdafiə edirlər və onların sırasında demək olar ki, heç kim yıxılmayıb son 10 ilin ərzində. İndi nəhayət Venezuelada bu baş verə bilər, bunun şansı çox yüksəkdir, baxıb görəcəyik, amma istənilən halda, bilirsiniz, mən bir məsələni vurgulayım. İndi ola bilər ki, hələ də ehtimal var ki, bütün beynəlxalq təzyiqlərə, yüz minlərlə, hətta milyonlarla Venezuelanın mövqeyinə baxmayaraq ordudur da, ordu əzdi və Maduro'nu 30 vurdu sarayda. Bu ehtimal hələ qalır. Bu o demək olmayacaq ki, İlham Əliyev onu təbrik eləməkdə haqlı olub. İstənilən halda haqsız olub. Deməli, ya deməli, bu Maduro hakimiyyəti devriləcək, dəyişdiriləcək və xalqın seçdiyi prezident öz kürsüsündə oturacaq və İlham Əliyevin avtoritar klubla birlikdə Maduro'nu təbrik etməsi yanlış kimi düşəcək tarixə. Yaxud da Maduro bu dəfə də hakimiyyətdə zor gücünə xalqının qanını tökərək qalacaqsa, daha ağır vəziyyət yaranacaq Venezuela'da, daha ciddi təcrid olacaq, daha ciddi sanksiyalar olacaq, onsuz da belə davam edə bilməyəcək bir müddətdən sonra, deməli, istənilən halda yıxılacaq xalqdan dəstək olmayan bu rejim və Azərbaycanın da təəssüf ki, adı keçəcək həmin bu qanitçəm, xalqına düşmən kəsilmiş rejimin dəstəkçilərinin sırasında. Ona görə də hesab edirəm ki, əlbəttə Venezuela'da baş verənlər dünya demokratiyası üçün yaxşı nəticələrə gətirib çıxarda bilər və dünya avtoritar rejimlərinin də hamının gözü qarşısında yenidən bir ifşasını göstərir. Yaddaşları təzəliyir ki, bunlar necə hakimiyyətdə qalırlar.